Bu gün Milli Məclisin növbədənkənar iclası keçiriləcək. Toplantıda 2022-ci il dövlət büdcəsi haqqında qanuna dəyişiklik edilməsinə dair layihə 2-ci oxunuşda müzakirəyə çıxarılacaq. Bundan başqa parlamentarlar dövlət sosial müdafiə və işsizlikdən sığorta fondlarının da büdcəsi haqqında qanunlara dəyişiklikləri nəzərdən keçirəcəklər. Gədəbə, Qoşa, Ordubad qrupu, Söyüdlü Qızılbulaq və Vəjinəli Perspektiv Qızıl Filis yataqlarının kəşfiyatı, işlənməsi və Hasilatın pay bölgüsü haqqında sazır. Hambusman təşsisatının 20 illiyi yubiley medalının təsis edilməsi, həmçinin Milli Məclis deputatı statusu haqqında qanuna dəyişiklik və digər qanun layihələrinin müzakirəsi iclasın gündəliyinə daxil edildi.